27 il mənə həbs, mənə elə bir yoldaşım tutsaq kimi saxlayıb. Sizi? Həbs kimi saxlayıb, elə bir hər yeri bağlı. Bağlayırdı, ağzımı gedirdi, gələndə də açırdı, girirdi, haçardı, götürürdü, gizlədirdi özündə. Hə. Mənim uşağım əskərliyə gedəndən sonra mənim başıma, onunla qabaq da faciələr açıb mənim başıma. Amma əskəriyə gedəndən sonra baxışıb mənim başıma çox zülümlər açdı. Kim? Bir xanım var idi, xadimə işləyirdi həyatda, süpürkəçi işləyirdi. O bizə dadanda elə bir nəzir gətirirdi. Mənə yoldaşım Seyidli nəzir gətirirdi evimə. Eləncə gətirə-gətirə mənim əlimdən, əyağımdan öpürdü. Allah hamd olsun. Evimə girirdi, mənim əlimdən, əyağımdan öpürdü o. Vaxt keçdikcə gördüm ki, bu yox, bu maaşını da alır, mağa verir, gedir mamiləyə pul götürür maçı. Mən bundan soruşdum ki, sən buna nə səbəbə götürürsən, mamiləyə pul? Deyir, pul yox, pul yoxdur, deyirəm, sənə ev lazımdır, pul yoxdur, yoxdur. Elə, indi oturub o mənim yerimdə, mənə çıxardılar, atıblar çölə. Kim sizin yerinizdə oturub? Həmin o qadın. İndi bir dəqiqə, o həyatda işləyən. Bəli, indi bir dəqiqə o mənim. O sizin evinizə gəlir ki? Özü onu hamı tanıyır, narkoman olub, onu hamı tanıyır. Xanım, bir dəqiqə deyəm, mən belə, tanıyır. İndi error verdi beyin. Qoy bir dəqiqə geri qayıtdım. Ya bütün Hacı Qabul tanıyır. Bircə dəqiqə deyən geri qayıtdım. Geri qayıtdım. Deməli, deyirsən ki, həyatınızı təmizləyən qadın sizə gəlib gedirdi. Yox, hətta xadimə işləyirdi biz bina evində. Hə, təmizlikçi. Təmizlikçi işləyirdi. Gəlib gedirdi sizə. Nəzir gətirirdi. Allahım olsun, əlimdən, ayağımdan öpürdü. Xanım, mən başa düşmürüm. Yaxşı, bir dəqiqə. Neçə aydır çıxmışsan həbsdən? Mən may ayından çıxmışam. May ayından çıxmışdın həbsdən. Həbsdən çıxanda gedəydin. Gözləyirdin ki, gəlib xoş qədəmin efirindən deyəsən. Ki filankəs bu işlə məşğuldur. Ona görə o işi saxla. O iş mənim əlimdə fakt yoxdur, danışa bilmərəm. Mən faktı bilmirəm. Amma yox, fakt. Xanım, fakt sizin dediyiniz söz deyil. Fakt bax, hal-hazırda, bax, bu mənim əlimdə bu var, yazılı. Bu bir insanın həyat hikayəsidir. Onun bütün Hacı Qabul tanıyır. Onun dediyi əsasında yazılıb, altından da qol çəkir. O qadını bütün Hacı Qabul tanıyır. Ay xanım, siz qadından nə üçün gəlmişsiniz bura? Mən gəlmişəm, mən oğlumu görməyə. Oğlum əskərlikdən gəlir, mən onun üzünü görə bilmirəm. Niyə? 2 ildir oğlum əskəriyə gedəndə yoldaşımla telefonla danışır. Mənə deyir ki, səninlə deyir danışanda deyir darıxacaq. Deyirəm, nəyə görə səninlə danışır darıxmır? Mənlə danışanda darıxacaq. Neçə yaşı var ki oğlunuzun? 17-18 yaşı var da yəni. Onun əskəriyədən gəlib də. 19 yaşı var. 19 yaş, hə. İndi bəs yaxşı tutaq ki, ata qoymur. Bəs oğlan özü sizi axtarır. Yox, mən 2 dəfə getmişəm onun yanına. Aha. O əskəri idi, o onu idarə edirdi. Hər gün zəng elirdi, onu idarə edirdi o. İndi deyirsiniz ki, oğlunuzla görüşmək istəyirsiniz. Bəli, oğlumla da görüşmək istəyirəm. Bir dəkə o evimi də istəyirəm. Mən 27 ilimə həbsxanada saxlayıb, evimi də istəyirəm. Çünki o evi, mənim atamın evi satılıb, mən o evin pulunu vermişəm o. Xanım, bəlkə sənin başqa şeyləri var, deyə bilmirsən burada. Çox şeylər var. Yox. Sən özün barəsində çox şeyləri gizlədirsən. Elmürə xanım demək istəyir ki, bəlkə gəlişinizin məqsədi başqa şey. Yox, mənim gəlişimin məqsədi nə ola bilər ki? O nə evdir, nə oğuldur. Başqa bir şeydir səni bura gətirən. Yox, oğlumu da gülmə. Mən elə bilirəm. Yox. Yox deyirsiniz xanım, sonra üstü açılanda deyirsiniz ki, belə oldu. Yox, mən bəlkə oğlumu... nəyisə deyə bilmirsiniz, deyin də. Yox, mən oğlumu nətər saxlamışam, onu bir Allah bilir. Mən dilənmişəm, Allahın dostum, düşmüş, həyətə su daşıyırdım, mən yuxarı, mən 5-ci mərtəbəyə. Yaxşı, oğlumuz görüşmək istəməsən olacaq. Mən qonşunu Ramil bəy. Yalvarırdım mən ona. Elnurə xanım, oğlunuz görüşməsə necə olacaq ay xanım? Yox, o mənimlə görüşmə necə oldu ki, mən əskəriyə getdim. Görüşəcək. Mən əskəriyə getdim, o mənimlə görüşdü. Görüşəcək də, düzdür? Bəli. Niyə gəlib görüşmüşdünüz? Yox, mən ora gedə bilmərəm, orada mən 27 ildir deyir ki, məni 4 divar arasında saxlayıb 27 il. Bəli. Mən heç yerə çıxmayacağım. Amma gəlib bura çıxa bilirdim. Mən ama deyir su daşıyırdım, çöldə işləyirdim, oğlumu saxlayırdım. Yox, mən çöldə işləmirdim. Mən su daşıyırdım, o yenə də aparıb salırdı, özü gözləyirdi, baxırdı balkondan. Mən su daşıyırdım, bütün qonum qonşum mənim. Siz öz dediklərinizi özünüz inanırsınız. Niyə? Yox, ümumiyyətlə, mən sual verirəm. Dediklərinizə özünüz inanırsınız, 27 il sizin həbs kimi saxlayan, 4 divar arasında saxlayan... Su daşımışam, həyətdən su daşımışam, durub o özü mən qarolumu çəkib, hamız həyətdən su daşırdı, çünki o su gəlmirdi, bina evlərinə su gəlmirdi. 27 ləkəsi qapının dalında qapını bağlayıb saxlamaq mümkün deyil. Olar bir ay, 1 il, 2 il, 3 il, bir dəqiq üzr istəyirəm. Bax, xoş qədəm xanım.
Bir dakika, siz sonra aparın. Benim konum konuşum yerim. Hanım özü evden gelir. Bir dakika sözde. Hanım özü evden gelir. Ben oğlumu ne zulümle saklamışam. Deyin ki uşağıma göre sakit oturup kalmışam yerimde. Bəli, uşağım ellerden elə düşmesin. Kimisi... Bir dakika imkan ver de. Dayanmırsan neyse. Sen hansı kişi saklayan Allah evin içisi bir gözle de. Nefesini hiç çıkartmasın. Bir gözdə imkan bir axıra qədər deyil. 27 il gözdə. Bəs 20. Abala bir gözdə də bir dayan da. Əziyyət verib kişidir falandır bəs məkan. Uşağına görə qalıb oturmuşsan evində, düzdür? Bəli. İndi uşaq səndən biraz soyub deyə əsəbləşmişsən, deyirsən ki, belə-belə də uşağımla görüşmək istəyirəm. Amma deməklə ki, məni qapının arxasında həbsdə saxlayıb. Yox, qapın valla bağlı saxlayıb. Ya qadın evdə uşağımı da məndən soydan oydu. Ramil bəy, o evində yox. Xoş gedim xanım. O evində yox, o gedib. O uşağı da elə o kişi saxlayıb, ona gördü uşaq ona sahib çıxmır. Deyir ki, mənim elə anam yoxdur. Yox, xoş gedim xanım. Bax, uşağımı da mənə qısqanırdı. Allah hamd olsun, mənim bir yerdə yatırdı. Gəlib gedib deyirdi ki, uşağıma deyirdi ki, oğullar var anasını belə edir, nəmnə qadır. Deyirdim, niyə görəsən elədisinə deyib mənim uşağıma bahçə edirsə. Mənim uşağım onun qorxusuna mənə yaxın gələ bilmirdi. Allah hamd olsun, yaxın gələ bilmirdi. Sən indi harda yaşayırsan? Ancaq təklifdən gəlirdi ki, canını görürdü. Harda yaşayırsan? Mən indi bir dəqiqə Bakıdaya. Harda yaşayırsan Bakıda? Adam var onun yanında saxlayır bəyin. Adam sən yanında saxlayır. Dayı saxlayır, dayəni gedirəm, uşaq saxlayıram. Sən harda dayəlik eləyirsən? Sən yalan deyirsən axı. Mən yalan deyirəm. Yalan deyirsən, hə? Yalan deyirsən, sən dayəlik eləmirsən. Mən 4 yaşında uşaq saxlayıram. Sən Bakıda harda qalırsan? Bax onu de. Bakıda qalıram, 4 yaşında uşaq saxlayıram. Siz vallahi bağlanın, görün bir ailənin içində o uşaq saxlayır. Öyrənin, baxın, hə, görün. Allahım hardan tanıyırsınız Elnurə xan? Xoş gedəm xanım. Deyəcəm ki, yenə də deyəndə sonra deyirsiniz ki, Elnurə xanım, yenə başladınız. Amma o xanım 27-4 divar arasında qalan heç bir, heç şeydən məlumatı olmayan bir qadın, heç kəs uşağını ona həvalə edib, verməz ki, alın, mənim uşağımı sən saxla. Öz uşağını saxlaya bilməyən kimsənin uşağını saxlaya bilərmi? Öz uşağını böyüdə bilməyən kimsənin uşağını saxlaya bilərmi? Mən adam yazan, mənim ki, mənə eləməsinlər, həvalə eləməsinlər. Xanım, siz sadəcə olaraq, xoş gedəm xanım, evdən çıxanda mən hürkürdüm. Allahın dostum, elə bilirdim ki, hamı baxır, mənə gülür. Hür, çox hürkürdüm, çox pisidim, elə mənim psixologiyam, madem bəyə çıxmışam, biraz əmələ gəlib düzəlir. Xanım, siz bura uşağı bəhanə eləyibdiniz, deyin ki, bəyək qeyd etdiniz ki, atamdan qalan evi satıb onu almışıq. Deyin ki, yox, mən onu da istəyirəm, ancaq ən çox... Hə, ev istəyirəm, haqqınız da əgər nikahda olubsa, haqqınızı istəmək. Yox, nikahda olmamışam, ancaq ki, mən... Nikahda olmayıbsınız? Yox. O kişi ilə nikahda olmayıbsınız? Yox, yox, 27 deyil, mən ona bir yerdə olmuşam, ancaq bir yerdə yaşamışam. Necə yəni bir yerdə yaşayan, ailə olmuyorsunuz, yoxsa faktiki nicahda olmuşsunuz? Yox, fakt nicah olmayıb. Yəni rəsmi nicahınız olmuyor? Rəsmi nicah olmuyor, ancaq 27 il bir yerdə yaşamışım. Mən hamı bilir, bütün ac qabıl bilir. Başa düşdüm də 27 il bir yerdə yaşamışsınız. Yəni bu əziyyətlərə qatlaşa-qatlaşa, bu evi istəməklə bağlı bir məhkəməyə, sizi qapının ağzında bağlayan bir polis əzada müraciət eləmişdir. Net dəfələrlə eləmişəm. Dəfələrlə eləmişsiniz? Dəfələrlə eləmişəm. Ancaq ayaqlarıma düşüb məni yenə də bağışlamışam uşağıma görə. Mən uşağımı istəməmişəm kiminsə getsin. Nə deyim, ögey ana yad əlinə düşdüm. Mən onu böyüdüncə əzab əziyyət çəkmişəm ki, ögey ana necə ola bilər? Uşağın yetkinlik yaşına çatıb. Nə ögey ana? O ögey yetkinlik yaşına çatıb. İndi yetkinlik yaşına çatıb. O körpə olan da elə bu onun bir dənə doğulu var. Məndən sonra gedib ilişdi birinə, ondan doğulu var. Görürsüz, yavaş-yavaş açırsınız hamısını. Bəli, yavaş-yavaş açılır da belə şeylər. Yavaş-yavaş özünüz deyirsiniz. 27 ildir hamısı dolub qalıb mənim ürəyimdə. Bə, yavaş-yavaş mən də açıram. Sən Nura xanım soruşanda niyə demirdiniz hər şeyi? Yavaş-yavaş. Əlim, niyə sustunuz? Mən psixologiyam yerimdə deyir. Mən yavaş-yavaş yadıma düşdüyü deyə danışıram. Qarşımda şəxsiyyət pozuntusu olan bir xanım. Bəli, Allah haqqı, mən vaxt olub ki, mən güzgəyə baxıb öz-özümü gülmüşəm, ağlamışam. Valla adam tapmamışam, danışam. Allah haqqı, Allah haqqı. Yaz, bir dəqiqə, Elnurə xan, bir dəqiqə. Elnurə xan, bir dəqiqə. Elnurə xanım, bir dəqiqə. Mən bir insan tapmamışam ki, mən onunla danışam, dərdimi deyim, söhbət eləyəm. Mikrofonu yaxındır. Ancaq mən güzgəyə baxmışam, öz-özümə danışıb gülmüşəm, ağlamışam. Uşağımla, ancaq uşağımla mən evin içində mən uşağımla oynamışam. Xanım, sizin ata-ananız var? Yoxdur, yox. Heç kəsin yox idi? Var, ancaq olmamış kimi bir şeydir. Yox, indi mən sizə sual verirəm, var, yox, olmamış kimi demə. Var. Bu 27 ildə sizin ailəniz qapınızı döyüb içəri girmirdi? Gəlib, qoymurdu, heç birini qoymurdu. Yəni 27 siz ata-ananızı gördünüz? Yox, 20 il mənim bacılarım mənim evimə girmədi. Yəni üzlərini görmədi? Üzlərini görmədim. Toya, yasa getmədi? Gəlin, soruşun, sorğu aparın, görün toya, yasa getmişəm mən 27 ildə. Ya bir dənə məni həkim aparıb, ancaq mən hamıdan üzr istəyirəm.
uşaqda dünyaya gətirməyə gedəndə aparıblar. Bax xanım, o mən başa düşə bilmirəm. Sizin haqqınız, azadlığınız əlinizdən alınır. Siz niyə susmusunuz buna görə? Mən çünki qanunları bilməmişəm, öz medisin şeylərini. Yəni bir qonşunuz yox idi mi ki sizin bu vəziyyətiniz? Qonşular deyir mənə neyimə gəlirdi. Vallahi bax eləncə yaxalar. Polislərə verib də, verib axırda da deyir ki, bağışlamışam öldürür, da niyə bilmirəm. Bağlayın da onun həyat yoldaşını efirə bağlayın. Mən başqa bir anlaya toxunacaq. Həyat yoldaşım mən efiri telefonu götürəcək. Mən neçə dənə telefonla o ayrı çayırlar. Hanım sizə əlaqə nömrəsini verin, biz danışaq da. Yox, vermişəm əlaqə nömrəsini. Şahin bağlayın da. Var, əlaqə nömrəsini vermişəm mən. Bağlayın. Mən yalan danışmıram. Mənim yox, mən dediyim başqa bir şeydir. Sənin psixoloji problemlərin var. Bəli. O ailə kimdir? 4 yaşında uşağını sənə həvalə edibdi. Xoşlarım ola bilməz ya bu vicdan. Mən neçə dəfələrlə qaçmaq istəmişəm. Sabah o uşağı da başa gələ bilər. O vicdandır. Siz deyirsiniz ki, vicdan itəndə hər faciə onda baş verir. Bəli, mən də vicdanı itib hər faciədə onda baş verir.